Artıq Real TV-nin efirində göstərir radio. Mənim təqdimatımda. 2021-ci il bizi nə qədər güldürüb, nə qədər ağladacaq bilmirəm, amma 2020-ci il bir çox hadisələrlə hələ uzun müddət bizim yaddaşımızda qalacaq. Və biz 2020-ci ilin əvvəlində pandemiya, yəni koronavirusun başlamasını şahid olduq. Daha sonra hansı ki hələ də davam edir. Daha sonra biz zəfərlə bitən savaşın şahidi olduq. Və mən düşünürəm ki, ümumiyyətlə bütün bunların hamısını, yəni 2020-ci ilin vəziyyətini biz bir yerə toplasaq, düşünürəm ki, ilin sonunu biz bir psixoloq məsləhəti ilə başa vurmalıyıq. Və elə bu səbəbdən də Göstərir Radionun ilk efirində ilk qonağım klinik psixoloq Xatirə xanım Səfərovadır. Xatirə xanım, xoş gəlmişsiniz. Təşəkkür edirəm Elnarə xanım, salamlayıram həm sizi, sizi görmək çox xoşdur, çünki sizdən çox gözəl enerji gəlir, eyni zamanda bütün Azərbaycan xalqını salamlayıram. Çətin ili nə qədər, yəni hər kəsin sözündə affirmasiya olaraq çətindirsə, amma birazdan sizinlə danışdıqdan sonra bir çox açılmayan məqamları görəcəyik ki, bəzən çətin dediyimiz bir şeylər bizim beynimizin sadəcə bir təzahürüdür. Qeyd etmək istəyirəm ki, bizim veriliş sosial şəbəkələrdən izlənilir. Facebook, YouTube, Instagram, eyni zamanda Real TV-nin applicationı var ki, siz əlinizdə olan hər bir smart telefondan onu yükləyib, elə bizi yolda, səyahətdə, başqa bir ölkədə izləyə bilərsiniz. Xatirə xan, ümumiyyətlə çətin bir psixoloji durumda, başımıza hər hansı bir hadisələr gəldiyində, bizi yoranda, bilirsiniz, bəzən insan çox xoşbəxtlikdən də yorulur, çox uğurdan da yorulur. Amma biz 2020-ci ildə sevinclə bərabər kədər də yaşadıq və bunu artıq faiz olaraq mən bilmirəm necə ölçməliyik. Ümumiyyətlə, çətin bir vəziyyətlərdə hər zaman bir insanla, bir dostla, bir rəfiqə ilə, bir böyüklə, bir psixoloqa bizim ehtiyacımız olur. Və biz heç ağlımızın ucundan belə keçirtməzdik ki, əslində biz məsafə olacaq və biz heç istədiyimiz insanlarla dərdləşə də bilməyəcəyik ürəyim istədiyimiz kimi. Gəlin ilk əvvəl bundan başlayaq ki, indi biz insandan qaçdığı bir vaxtdayıq. Belə deyə də məhbus həyatı yaşayırıq. Nə etməlidir insanlar? O qədər gözəl məqama toxunmuşsunuz ki, indi insanlar hansı sosial şəbəkələrə daxil olursa negativ, hansı qəzetlərə və yaxud da saytlara, hansı informasiyalara açılarsa, əslində bizdən asılı olmayan bir negativin içində daxil olmuşuq. Yəni, təbii ki, xoş hadisələr də var bunun, deyək ki, bu da bizim zəfərimizdir. Zəfəri də bura aid etsək, o zaman heç olmasa bu bizim kompensasiyamızdır. Yəni, keçirdiyimiz bütün bu durumların içində. Lakin indi də biz durub sizlə virusun törətdiyi fəsadlar və yaxud da nələr-nələr danışsaq, yenə də insanlar üçün bu çox da ürək açan bir mövzu olmayacaqdır. Yəni, mən balaca bir hadisə danışmaq istəyirəm. Bundan əvvəl verilişlərdə hələ heç bir virus yox idi, heç bir negativ hallar, hamı öz həyatını normal yaşayırdı və televiziyalarda, radiolarda insanların qəribə bir kütləvi şəkildə söylədiyi söz var idi, əgər bu sizin yadınızdadırsa. Sözlər belə idi ki, gün o gün olsun Qarabağda bunu edək, gün o gün olsun Şuşada bunu edək, bunu edək və bu kütləvi şəkildə o qədər cərəyan etdi ki, bu söz. Mən sizi inandırım ki, o söz insanların kütləvi şəkildə topladığı bir affirmasiya oldu. Yəni, onlar bunu çağırdılar. Çağırdılar və biz bunu doğrudan da bu zəfəri qazandıq. Və eləcə də, bəzi qrup insanlar, yəni hamımız indiki durumumuzda, yəni məcburi biz negativ dalğanın içinə daxil olduğumuz üçün, yəni kimdən soruşursan ki, ilin necə keçdi, bu il necə keçdi, soruşma, bu il çox ağır oldu, çox ağır oldu. Yəni bu sözü biz leksikonumuzdan çıxartmalıyıq. Niyə? Nə qədər ağır olsa da, istər pandemiya, istər müharibədə itirdiyimiz şəhidlərimiz bunlar və bu sözləri çoxluqda kütləvi şəkildə dediyimiz zaman şəhərə pis energetika tökülür. Yəni, həmin şəhər çirkinləşir və ona görə də biz o şəhərdə
birinci təmizləməliyik. Birinci beynimizi təmizləməliyik. Birinci sözlərimizi təmizləməliyik ki, yəni getdikcə bu bizim üçün ağırlaşmasın. Bir də ailə üzvünü, yaxın dostunu COVID-19-dan itirənlər var. Yəni koronavirusdan da. Onların bəziləri bu virusun varlığına inanır, bəziləri inanmır. Ümumiyyətlə bu məsafələr, gigiyenik qaydalar, bunlara əməl etmək, yəni nəticədə ki acı olur da kimlər ki inanmır, yəni kimlər ki gigiyenik qaydalara əməl etmir, məsafə saxlamır. Özü yoxlub sağalsa da yaxınını, tutaq ki ailə üzvünü və ya hansısa bir dostunun, dostunun valideynini itirən yəni şəxslər var. Və mən istəyərdim ki bilirsiniz necə olur? Günahkar kimi yanaşır da insan. Bir yerdə toplaşdın, düzdür, çağırış var, toplaşmamaq lazımdır. Amma əvvəlcədən biz bilmirdik və ya indi də diqqət etməyənlər var. Toplaşdıq, gəldik, oradan biri tutdu, biri ağır keçirdi xəstəliyi, biri yüngül keçirdi, biri isə itirdik. Ümumiyyətlə bu xəstəliyin hansı tərəfi var? Tutan bir psixoloji travma alır, tutmayan başqa bir psixoloji zədə alır. Yəni, istəyərdim bundan danışaq. Yanvar ayları idi, yadınızdadırsa da, hətta dekabrda artıq bu virus var idi. Bəli, dekabrın, və yanvar aylarında biz bəli, sadəcə televizordan, aha, radiolardan eşidirdik ki, Avropada, Çində və yaxud da necəsə də bu hadisə baş verir, necə bizə gəlirdi? Bizə uzaqdan gəlirdi, bizə elə gəlirdi ki, hə, yəni... İtaliya. O məsələn hansısa bir insanlar bizi zəng eləyib müraciət edəndə ki, xəbəriniz var, virus falan deyirdik, əşi, narahat olmayın falan. Biz yəni Bakıdayıq. Bəli, Bakıdayıq. Yadınızdadır da bunlar. Və mən deyirdim hələ ki mən Şüvəlandayam. Bəli, bəli. Ora Bakıya gəlsə də Şüvəlana gəlib eyni, çıxmayacaq. Eyni. Və insanlarda nə yaranmışdı? Birinci etap. Yəni virus insan psixologiyasını kəskin dəyişdi və həmin kəskin dəyişkənliyi mən sizlə bölüşmək istəyirəm. Bəli. Və birinci etapda insanlarda maraq var. Var idi. Maraq, sadəcə maraq. Bütün günü məlumat oxuyurduq, yəni hansı ölkədə neçə nəfər öldü və yaxud da neçə nəfər qaldı, Fransada necə oldu, İtaliyada necə oldu və biz buna kino kimi baxırdıq uzaqdan, məsafəli bir, bilə sanki bir dəhşət filmini izləyirmiş kimi baxırdıq. Və nəhayət Azərbaycana gələndə birinci etap insanda maraq olur. Maraq etapı və maraq etapı çox qəribə bir şəkildə deformasiya uğradı qorxu hissəsinə keçdi. Və insan ikinci dalğanı, birinci etap maraq, ikinci etapı başladı qorxu və lakin qorxunu başladı kompensasiya eləmək nə ilə? Evdə oturdu və olmayan bacarıqları başladı üzə çıxartmağa insanlar. Bir çox qruplar. Məsələn, yemək bişirməyən insanlar hamı yemək bişirirdi. Yəni, baxırdısa, əgər sosial şəbəkələrdən iş qadınları hamısı, nə bilim, xəmir yoğurur və yaxud da nəsə bir şey eləyir. Yəni, bu heç vaxt eləmədiyi biri, heç vaxtımız yox idi. Hər kəs bloger oldu, bəli, evindən, mətbəxindən. Evindən, mətbəxindən, çörək bişirir. Biri. Yəni, mən özüm, məsələn, bir çörək bişirmişdim, qupquru çörək çıxmışdı, amma demiş, yazmışdım, göstərmişdim ki, yəni, hətta mən quru çörək olsa bunu bacardım, yəni. Eləmək. Yəni, heç vaxt edə bilməyəm. Siz pandemiyadan yəqin ki, müharibəyə hazırlaşırdınız. Və təsəvvürünüzə gətirin ki, həmin ərəfədə qorxu dalğası insanı qəribə bir kompensasiya çevirdi. Nə iləsə məşğul ol. Yəni, bizim beynimizin qəribə bir müdafiəsi var. O bizə, özünü kəşf edən bəli, insanlar bəli, oldu. Hansı bəli. Ki, bundan sonra onlara bir ömür bəsdir bu kəşf. Yəni. Bəli, İnsan bəli. Özünü tanıdı, özünü yəni, kəşf etdi. Yəni, oturduğu yerdə, məsələn, düşündü ki, şeir yazanlar oldu, nə qədər qəzəl yazanlar oldu pandemiyadan və yaxud da nədənsə və yaxud da kitab yazanlar oldu. Yəni, insan o həmin qorxunu, yəni sanki bir marağa çevirdi və bu maraq, yox, maraq, qorxu və qorxunun kompensasiyasından sublimasiya. Yəni ki, nəyisə yaratmaq, nəyisə icad etmək. Bəli. Və üçüncü etap çox pis oldu, deyim ki sizə. Üçüncü etap öz vacibliyini itirmək. İş yox. İşlər azaldı, biznesə təsir etdi, yəni iş adamları, sahibkarlar və yaxud da digərləri artıq onlar öz vacibliyini itirdiyinə görə depressiyaya məruz qaldılar. Və bu ərəfə artıq insanları daha aşağı çəkməyə meyilləndirdi. Bu depressiya, o kəskin depressiya bütün dünyada baş verdi. Dünyada ümumiyyətcə bu sürətli yayılmış kəskin depressiya araşdırmalara görə artıq hər 7 nəfərdən bir insan depressiyaya məruzdur və dərin depressiya. Və bu depressiyanın da kökündə isə insanların fizioloji bədən quruluşları belə dəyişməyə başladı. Məsələn, pandemiyadan sonra kimi görürsünüzsə kökəlib. Razısız. Pandemiyadan sonra kimi görürsünüzsə, hipodinamikası zəifləyib. Yəni, bədən hərəkəti zəifləyib. Əvvəl
əvvəl biz daha sürətli idiksə, indi bizdə gipodinamika zəifləyibdir. Daim idmanla məşğul olanlar var idi. İdman zalları bağlandığı üçün yəni partilər var idi. Oyunlar, hərəkət və toylar var idi və yaxud da hansı bir restoranlar var idi. Hardasa adi oynamaq belə insanın yenilənməsinə. Hətta uşaqlara da məncə bu təsir edir. Çünki uşaqlar da parklarda, əyləncə mərkəzlərində yetərincə öz yaşıdları ilə vaxt keçirirlər, əylənirlər. Bunlar hamısı aktiv hərəkətdir. Amma indi uşaqlar evdə parklarda məhdudiyyət, yəni məsuliyyətli valideynlər təbii ki, uşağı parka hər hansı bir yəni əyləncə yerlərinə apara bilmir parkda. Yəni, təbii ki, təmiz havada olmaq vacibdir, amma insansız, belə deyək, məsafəli və insansız. Bu da təbii ki, insanın, siz bayaq çox gözəl bir söz dediniz ki, necə gözəl olardı biz qucaqlaşsaydıq, çoxdan bir-birimizi görmürük. Ona, bəli. Yəni, baxın, adi qucaqlaşmağın özü siz dediyiniz kimi necə bir enerji ötküsüdür. Əlbəttə. Yəni, insan bir-birinə o enerjini ötürür. Amma indi o enerji paylaşımı azalıb və ona görə də insanlarda dərin depressiya başlayıbdır. Xatirə, elə yeri gəlmişkən qucaqlaşmaqdan dedim, bax bu virus ən ülvi hiss olan, yəni sevgiyə də təsirsiz ötüşmədi. Biz necə bilirdik, yəni insanları duymaq, onları hiss etmək, o enerjini almaq, təbii ki, elə hər zaman psixoloqlar deyirdi ki, bacardığınız qədər sarılın bir-birinizə, çox istədiyiniz insana. Bizdə xüsusi terapiyalar var idi. Hətta inandırım sizi ki, məndə bir şey var, bunu məni yəni yaxınlarım çox gözəl bilirlər. İstəyir xarici ölkələrdə olardı, istəyir Azərbaycanda. Mən küçədə tanımadığım bir insandan enerji alıramsa, mən bunu ona mütləq saxlayıb deyirdim. Bu çox gözəldir. Və bu aralarda mən bəli, içəri şəhər metro tərəfində, yəni yolda düşdüm bir dükana girəcəydim. Orada bir xanımı gördüm keçir. Mən dedim ki, siz necə gözəlsiniz? Amma heyf ki, dedim, pandemiyadır, mən sizə sarıla bilmirəm. Bəs indi təmas, nəvaziş, bunları onlayn etmək, yəni bilmirəm. Yəni, bu özü də çox böyük yəni, təsir edir. Bilirsiniz, Ənarə xanım, məcburi bir tandem var ki, biz keçdik ora. Biz keçdik ora, biz o kanala düşdük. Yəni, biz düşməliyik. Sual çıxır ortalığa, biz nə vaxt bir-birimizə sarılacaq? Yəni, çox maraqlıdır, hansı ki... Baxın, nə vaxtdır, yəni, bir ay sonra, üç ay sonra, beş ay sonra? Pandemiyanın yəni çox qəribə bir xisləti var. Fikir verirsiniz, o insanlar pandemiya, yəni virusa yoluxan insanın psixi əhval ruhiyyəsi birinci dəyişir. Bəli. Çox qəribə bir dalğa gəlir ona, kədərli bir dalğa gəlir. Çox, mən nə qədər insandan soruşmuşam, virusa yoxlanan insanlardan, çox qəribə bir kədər gəlir ona. Yəni, bilirsiniz, əgər bir azdan arxaya çəksək filmi, biz görərik ki, necə xoşbəxt bir yaşadığımız ərəfədə insanlar aqressiv idilər. İnsanlar, yəni, sanki bir, necə deyim, həzz ala bilmirdilər. Var olduqlarının həzzini ala bilmirdilər. Və indi isə həmin günlər üçün darıxırıq. Yəni, belə deyək. Və bu dalga gəlibsə və sizin sözünüzə qüvvət gəlir, hansı ki, bəzi qrup insanlar inanır və yaxud da inanmır. Bu bir din deyil, buna inanasan və yaxud da inanmayasan. Bu bir istəyirsən inan, istəyirsən inanma. Bu bir xəstəlikdir. Hansı fonda, necə yaranıb, necə olub, necə yarasadan mı, nə bilim, kompüterdən mı, nədən mi yaranıbdırsa da bu var və biz bu dalgaya məruz qalmışıq. Lakin buradan çıxmalıyıq. Mən sizi inandırım ki... Necə, Xatirə, necə? Kütləri şəkildə. Üzr istəyirəm. Qorxu hissi, təcrid hissi, evə qapanmalar, məkanların çalışmaması və ya açılıb yenidən bağlanması. Düşünün, misal üçün, bir şeyi itirmək necədir? İtirdin və bununla razılaşırsan. Düşün, biz nə isə qapanırıq. Daha sonra açılır, biz o hədəfə doğru gedirik, çatırıq, yeni tutduq, yenidən qapanma. Yenidən bizi qaytarırlar. Yəni, bax, bunlar hamısı ciddi məsələlər deyil. Bir müddət ki, sakitləşdi və sanki insanlar artıq o SMS falan hər şey yığışdırıldı və mən gəzirdim şəhərdə, özüm gəzirdim və gəzəndə insanlara baxırdım. İnsanlar hamısı gülürdü. Hamısı gülürdü. Sanki qəfəsdən çıxmışdılar. Yəni, mən heç vaxt insanları o qədər gülən görməmişdim. Amma bundan əvvəl mən şəhərdə gəzəndə. Hamı belə də qaşqa baxlı, agresiv, kimdənsə nəsə söz soruşardınsa sənə acı cavab verərdi. Amma indiki o pandemiyadan sonraki birdən-birə belə sərbəstlik oldu. Bax, o zaman mən çox qəribə bir yəni, emosiyaları izlədim. Və bu isə o deməkdir ki,
bəlkəm də bizim bütün qorxduqlarımız, bəlkəm də açar elə bizim qorxduqlarımızın içindədir. Sadəcə biz o qədər uzaqda bunu tapmaq istəyirik ki, cavabı o qədər uzaqda tapmaq istəyirik ki. Yəni, bilirsiniz, elə bir hadisə var ki, təbii, sizin dediyiniz negativlərdir, biz, hamısı negativdir. Lakin bu negativi biz üzərimizə, yəni dəfələrcə şikayət etsək, dəfələrcə demək, biz özümüzə götürsək. Demək, belə çıxır ki, 2020-ci il nə qədər ağır keçsə də, yəni belə düşünən insanlar üçün hər bir halda 2020-ci ilə təşəkkür edib yola salmalıyıq. Mütləq ki, təşəkkür etməliyik, mütləq ki. O zaman 2021 də sənə təkrar nələrsə gətirə bilər, xoş olmayan şeylər. Yəni biz, belə deyək də, bu vəziyyətdə 2021-ə keçməməliyik, bunu anladım. Yəni. Bəli, mənim bir marafonum var, Magnolia marafonu adında. Magnolia güldü, təbii ki, bilirsiniz və gülün mənası belədir, səni sevmək istəyirəm. Bütün hadisələr 2021, bəli, mən səni sevmək 2020, istəyirəm. 2020-yə təşəkkür edib, yəni nə yaşatdısa bizə yaşatdı, ona təşəkkür etməliyik. Təşəkkür etməliyik. Çünki əlimizdə başqa dəyişiləcək bir şey, bir məqam yoxdursa da ona təşəkkür etməliyik. Bir də 2020-ci ilə xüsusi təşəkkür də ona görə düşür ki, 2020-ci ildə çox möhtəşəm bir 44 gün oldu ki, bəli, bu bizim bəli. Ərazi bütövlüyümüzü bərpa etməklə tariximiz bəli, yeniləndi. Tariximizi yazdı. Böyükdən kiçiyə hamı başqa cür oldu, başqa cür tərbiyə. Birləşdi. Elə bil, bir gecənin içində bəli, bizə başqa bir tərbiyə keçdilər, başqa bir insanlar oldu hamımız. Və təbii ki, heç bir savaş, heç bir zəfər itkisiz olmur. Və burada bizim şəhidlərimiz oldu. Allah şəhidlərimizə rəhmət eləsin. Biz onların ruhu qarşısında baş əyirik və keçək şəhid anasına. Bəli. Şəhid anası artıq 40 yaşında. Şəhid bacısı çox balaca, şəhid həyat yoldaşı və o şəhidləri çiynində aparan həyat yoldaşı, ana. Mən istəyərdim ki, bax bu qadınlar, bu xanımlar, yəni əminəm ki, onların içərisində çoxsunu danışdırsan, çökmüşük, bitmişik, tükənmişik. Bilirsiniz, yenə də deyirəm, pandemiya, gərginlik, gərginlik və sonda savaş, sonda şəhid. Bilirsiniz. Yəni, mən istəyərdim ki, yəni onlayn psixoloji xidmətlər varmı? Yəni, yox, realda var. Necə olacaq? Realda hə? Var, bəli. Yəni, bax, bu xanımları biz necə 2021-ci ilə o sizin dediyiniz, bəli, yəni əhval-ruhiyyə ilə keçirməliyik? Mən məktəbimin adından birbaşa şəhid ailələri ilə işləyirik və birbaşa onların ailələrinə gedirik bütün rayonlar üzrə və bir işləyən insan kimi bunu danışmağa hüququm var və o analar, o anaların psixikasını heç onu heç bir kitab yaza bilməz. Onu bilmirlər sevinsinlər, bilmirlər kədərlənsinlər, ikisi qarışıb bir-birinə və həm kədər, həm qürurla danışırlar. Hətta analar oldu ki, onlar bizi sakitləşdirdilər. Yəni təsəvvür edin. Yəni necə qürurlu, necə mərd analar var. Eyni zamanda onları biz işləmək çox çətindir. Psixoloqların üzərinə düşən məsuliyyət o gedib psixoloq orada gedib ona ürək dirək verməklə deyil. Onu sırf adaptasiya etməlidir. İndiki yaşamasına adaptasiya etməlidir. Bilirsiniz onları nə adaptasiya etdi? Hər birinə belə bir yanaşma edirəm. Deyirəm ki, məsələn, gənc bir qadındır və çox ağlayır, hədsiz ağlayır. Deyirəm ki, bax, biz bura niyə gəlmişik? Biz gəlmişik ki, o şəhidi bütün dünyaya tanıdaq, bütün insanlara, bütün hər birimiz o şəhidi tanıyaq. Və təsəvvür edin ki, siz bir gün yuxudan ayılırsınız və Alzheimer xəstəliyinə tutulmuşsunuz, yaddaşınız pozulub. Və sizin oğlunuzun şəklini göstərirlər və siz onu tanımırsınız. Siz informasiyanı itirəcəksiniz. Nə qədər çox ağlasanız, o qədər informasiyanı itirəcəksiniz. Və o zaman gözün yaşını silir ki, yox, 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 mən onu unutmaq istəmirəm. Hə, yetər ki, mənim yaddaşım silinməsin, mən razıyam hər bir şey, mən sağalmaq istəyirəm. Yəni, baxın, adi bir yanaşmayla onları həyata qaytarmaq olur. Bu post-traumatik stresi, yəni yenidən onları həyata qaytarmaq olur. Xatirə, 20 dəqiqəlik seans düşünürəm bunu və burdan xalqımı, millətimi qucaqlayıram. Elə bilirəm ki, onların adından, bax, bu seansda hamımız bərabər iştirak etdik. Düşünürəm ki, onlar da bizi izləyəndə rahatlıq tapacaqlar. Elmərə, təşəkkür ki, edirəm. Bu mövzunu yaxşı ki, səninlə biz ərsəyə gətirdik. Çünki sənin də enerjin çox qəribə və gözəl və təmizdir. Ona görə də bu informasiyaları təmiz energetikalı insanlar ancaq işləyə bilər. Mən sizə təşəkkür edirəm hər birinizə. Təşəkkürlər. Nə olur olsun, aldığımız nəfəsə görə, yaşadığımız hər bir saniyəyə görə şükür etməliyik və sevməliyik. Sevməliyik ki, sabah açılsın, sevməliyik ki, növbəti ay gəlsin, sevməliyik ki, növbəti il gəlsin. 2021-ci il, 2020-ci ildəki ağrılarınızı, acılarınızı unutduran il olsun.
Eyni zamanda millətimiz üçün, xalqımız üçün, hər birimiz üçün uğurlu il olsun. Göstəri radionun ilk efirində mən istədim ki, sizə psixoloji bir seans keçim, 20 dəqiqəlik və düşünürəm ki, bu hər birinizə yaxşı təsir edəcək. Növbəti Göstəri radioda görüşənədək.